Diri narkosuz, çetsiz mərhəmələ tirədilər. Səsimi hətta Allahın yanına yeyib çatırdı. Hələ Azərbaycan dilində maqayədirdi ki, sən ölməyəsən, narahat ol. İkinci Qarabağ müharibəsi ərəfəsində biz təbii ki, xüsusi xidmət orqanı olaraq düşmənin istənilən istiqamətdən istifadə edəcəyinə əmin idik. O cümlədən əsir düşə biləcəyi bizim hərbiçilərdən. Yaramı narkozsuz tikdilər. Yəni, iynə vurmadan, keydici vurmadan. Bu, yorğan iynəsi ilə tikdilər yaramı. Bir dənə sizin qapabağız vardı, o ən çox işkəncəni verdi mənə. Yəni, işkəncənin abardılmasına qalsa, mənim sağ ayağımdan 3, sol ayağımdan 4 dırnaq çıxarılıb. Üçündən bir, Artur adında bir leytrat var idi. O adını oradan yadımdadır. Bir də Anami adında bir qız var idi, balaca boy. Gəlirdi, başlayırdı telefonda, yazırdı ermənicə, Azərbaycan pervot edirdi, oxudururdu mənə ki, sən deməlisən ki, Pakistan Türk dövləti bizlə döyüşüb. Mən də qayıtdım, dedim ki, Azərbaycan ordusuna nə gəlib ki, Pakistan Türk dövləti bizə kömək eləsin. Mən o sözü demədiyimə görə, məni yenə döydülər. Təbii ki, əsirlərə işkəncənin verilməsi bildiyimiz beynəlxalq hüquqi normativlərə və konvensiyaların maddələrinə ziddir. Necə ki, Azərbaycan hərbiçiləri Ermənistanda əsir olmuşdu, onların sayından qat-qat çox erməni əsirləri də Azərbaycandaydı. Və bunlar geri döndükdən sonra erməni əsirləri onların burada hansısa bir işkəncə ilə üzləşməyə barədə heç bir fikir söyləmə bilər. Çünki bu olmayıb, sadəcə olaraq olmayıb. Nə hissələrim ki, otağa girdi 2 nəfər. Orada Azərbaycan da deyildi ki, git, sənə əhsən, halaldır, dövüşə görə və s. və ilaxır sözlər. Adım, familiyam. Orada özümü təqdim elədim, ondan sonra bunlar sağollaşıb çıxıb getdilər. Bir dən onların bir müstəntikləri var idi. Nə ingiliscə bilirdi, nə Azərbaycanca bilirdi. Rus dili bir də ermənicə danışırdı. Bir dənə də perovoşnik var idi, hündür oğlan idi, askli idi. Yarı Azərbaycan, yarı Türk dilində danışırdı. Yerevan həbsxanasında olan zaman yanıma Yaşar adlı, daha doğrusu özünü mənə Yaşar adlı təqdim etdi. Hündür, canlı, saçı arxaya daramış, seyrək saçlı idi, sarıyanız. Həmin o Yaşar dediyim adam öz dilimizdə Azərbaycanca danışırdı. Onunla bərabər bir qadın, bir də kök birisi gəlmişdi, iri birisi. Yəni, yadımda belə qalıb ki, sarışın biri idi, yəni hündür bu. Yəni, nə arıq deyildi, nə kök deyildi, normal bədənli idi. Yəni, saç səsində, yəni saçın həmşə o arxaya darıyırdı, yəni. Yəni, saçı çox elə qalın deyildi. Bilməzsən ki, o ermənidir, yəni Azərbaycan dilində danışırdı, təmiz. Prost ama onun yanındakı biraz ləhcə ilə danışırdı, tam danışa bilmirdi Azərbaycan dilində. O ki, mən özümdə olmayanda, yəni otağa girib mənim adımı soruşanlar ki, var idi, ayrılandan sonra da otağa girdilər. Aransa bir ləhcə yox idi. Sadəcə Azərbaycan dilində danışırdı. Bizim Müdafiə Nazirliyi formasıdır. 14 gün o şəraitdə qalmışam. Və artıq 15-ci gün gəldilər mən oradan çıxarmaq. Gördüm, 2 nəfər hərbi formada. Yəni, mən də uzanlı vəziyyətdə aşağı baxırdım ayaqlarım. Yəni, batinkadan yavaş-yavaş yuxarı qalxa-qalxa formanı gördüm ki, artıq bu erməni formasıdır. Hətta otağı Azərbaycan Respublikasının dövlət bayrağında qoymuşdular ki, yəni, fikir formalaşdırmaq üçün ki, yəni, bu hiss eləməsin ki, haradadır. Bir qurum gəlmişdi. Mən tam axırda bilmişəm, onların xüsusi xidmətçiləri nədir, belə bir qurumlar deyəsəm var. Onlar da pervət çıxına gəlmişdi, bir dənə qız var idi, adı Mələş deyirdi, Türk dilində danışırdı. Filan zaman ilk Xan kəndi, Şuşada, Xan Yerevanda, Gorusda bütün proseslərə şahid olan o erməni əsirli olan Mələk adı qadın idi. Bütün işgəncələri faktor görərək, bilərək. Sadəcə onun belə bir dində söz almaq üçün bildirirdi ki, narahat olma, hər şey sənin üçün yaxşı olacaq, bu sənin üçün qurtuluşdur. Amma heç də elə deyildi. Bir də gözümü açanda İrəvana aparmışdılar. Yəni onların dediyi odur ki, biz İrəvandayıq.